Salam hörmətli izləyicilər, Sabunçu bazarından salamlayırıq sizləri. Sizlər üçün quşların qiymətlərini soruşacağıq. Sizlər də bizlərə dəstək üçün kanalımıza abunə olaraq dəstək ola bilərsiniz. Hal-hazırda gördüyünüz tutuquşları da biz də satırıq. Azərbaycan bütün rayonlarına da göndərə bilirik. İstəyənlər əlaqə saxlasınlar, qəfəs qarşılıqda göndərə bilirik. Video baxaraq dəstək ola bilirsiniz. Kanalımıza abunə olaraq da dəstək ola bilirsiniz. Hələ də kanalımıza abunə olmayanlar varsa abunə olsunlar. Videonun açıqlama bölməsində ikinci kanalımız olacaq. Mübariz Emin TV 2. Orada girib abunə ola bilərsiniz. Keçirik sizlər üçün qiymətləri soruşaq. Daha neçəyədir quşlar? 1200-ə başlayır. Ən ucuz ucuz. Hamısı antlaşma yolu ilə. 5 manat. 5 manat, 6 manatdan. Yox, mənə sonra Amerikadan zaddan zəhər. Yox. Dayın özü də hər bazar burada olur. Dayın göstərirəm ki, yana bax gələnlər görsünlər dayın. Da adınız nə oldu? İsmail. İsmail dayıdı. Kiloşatıdır, hani kanka. Yerim də Novxanadadır, nə vaxtdır. Gözəl quşlar da var. 5 manat dedin da bunlarda? Hə, 5. 5 manat, 5, 6. Şuna görə qiymət dəyişir. Ağ quyruqlar neçədir? Ağ quyruqların cütü 25 manat. Cütü 25 manat. Nikolay. Nikolay. Sağ ol da. Sağ ol. Bunlar da bir dənəsi 3 manata. Daha aşağıdakılar ağlar neçə tütlə? Ayda tütlə. Onlar qaqaş uçan quşlar. Uçan quşlar. Gidən təqidmə quşlar deyil. Yəni 14-15. 14-15. Sağ ol da. Sağ ol. Qiymətdə 8 manatdan. 8 manatdan. Bir dənə 8 manatdan da. Qaralar da. Hamısı. Bazar olsun orada. Burada da qəşək quşlar var. Qara quyruq. Neçədir daha qara quyruq? Yiyəsin, mən də axtarırım. Sən də axtarsın, yiyəsin. Tək çəp var. Kim baxır bura? Neçədir bunlar? Drakon neçədir? Ağ var ya. Cütü 15 manat. Cütü 15 manat. Aha. Ha, cütü 15 manat onunla. Cütlər onlar. Ərkən mayada hazır cüt deyilir. Ha, hazır cüt deyilir. Bu birisi, bu əbrəş neçəyədir? Qırmızı əbrəş 20 manat. 20 manatdan, qəşək tamam. Köy neçəyədir? 10 manat. 10 manatdan. Bu birisi əbrəşlər neçəyədir? Bu 20 manat, 10 manat. 20 manat, 10 manat. Pazar olsun qardaş. Salam aleyküm. Boynucullar neçədir? Boynucullar 20 manat. 20 manatdan. Aşağı yerdə. Aşağı yerdə var. Pazar olsun orada. Neçə adam olub bunlar? Ona, o, ya. Əbrəşlər neçədən neçədir qiymət? 20-dən başlayır. Aha. 20 manatdan 12 manata qədər. 12 manat qədər dedi. 12 manatdan 20 manata qədər. Qəşək quşlardır qədər. Pazar olsun. Bu qarabaşlar neçədir? Hər qiymətə 10 manat, 8 manat. 10 manat, 8 manat. Bu çəkildi nədir elə? Böyük quşdur mu? Bu türk quşudur. Türk quşu. Neçədir o? 15 manat. 15 manat, erkək. Bu birisi ağlar, enli quyruq. Ağlar, enli quyruq, 18 quyruqlar. 18 quyruqlar, qəşəkdir. 18 tüy deyək. Mən də elə quyruq deyirəm. Yox, evə gec görək. Ləvəcdəhadır. Pazar olsun qardaş, 18-ci. Göstərmirlər ki, hansı kanaldır bu? Azərbaycan görsün məni. Bütün Azərbaycan görsün səhə qardaş. Nəinki Azərbaycan, xaric səhə görəcək. Allah canı olsun. Adınız nə idi da? Mənim adım Şahin da. Şahin da. Şamaxlı balası. Göstər də quşlara bizi izah elə də da. Bu əlində tutduğun nədir sən? Bu əbrəşdir, bu qara əbrəşdir. Almısan onu? Yox, yox, öz quşundur, gətirmişəm satmağa. Öz quşundur, gətirmişəm satmağa. Neçə dedin onu? Bunu 15 manat. 15 manat. Mayadır? Erkəkdir. Erkəkdir. Ha. Bu bizlər də səninkilərdir. Bunlar da mənim bu qarabaşlar. Maşallah, qəşəng quşlardır. Neçə deyirsən bunları? Bunların biri 15 manat. 15 manat. Oftalmoy. Bir dənəsi 15 manat. Sənin neçədir bunlar? 15 manat. 15 manatdan. Qarabaşlar onu. Bu ağbaş neçədir? 10 manatdan. 10 manatdan. Pazar olsun qardaş. Qara quyruqlar var. Neçədir bunlar qara quyruqlardan? Cütü 30 manatdan. Erkək paskındır, bazarzad bilmir. Bu da sizindir ha. O qırmızı başlar neçədir? Cütü 10 manatdan. Pazar olsun da. Salam aleyküm. Sizindir bunlar. Neçədir qara başlar? 10 manatdan. 10 manatdan.
Bazar olsun orada. Ha, burada neçədən neçədir qiymət? 5 quyruq 10 manatdır, ondan qalan 5 manat. Bunu deyirsən də? Ha. Bu 10 manat, qalan hamısı 5 manatdan. O 5 manatdan. Türkiyədən gəlib. Bu Əbrəçdən? Türkiyədən gəlib. Bazar olsun. Sağ ol. Maşallah, burada da qəşəng quşlar var ha. Çox təmiz görsənirlər quşları. Yaxşı baxmışsan quşlara qardaş. Neçədir burada? 20 manat. 20 manatdan. Bir dənəsi 20 manatdan. Fərqi yoxdur da, elə bir dənəsi 20 manatdan. Topa götürsələr. Ucuz. Bu ağlar neçədir? Bunlar 10 manat. 10 manatdan. Bazar olsun qardaş. Burada da belə bir quşlar var. Salamu aleyküm. Neçədir qardaş quşlar? 5-dən başlayıb ona qədər. 5 manatdan 10 manata qədər. Şey, maşallah. Bazar olsun qardaş. Neçədir qardaş? Bunlar neçədir köylər? Onlar 10 manat. Nədir onlar? Posta? Sport. Sport. 10 manat dedin onları. 10 manatdan. Bu əbrəş neçədir? 20 manat. 20 manatdan. Sarı? 30 manat. 30 manatdan. Bazar olsun qardaş. Salam aleyküm. Qardaş, neçədən neçədir qiymət? 30-dan hamısı, kimisi göstərir. Elə verməyə bu qəfəsi qoyum ora. Dediyim, kampaniyadır. Uşaqların da ona görə pulsuzdur. Sağ olun. Hə, qiymət 3 manat, 4 manat da. 3 manat, 4 manat, qara quşlar. Sağ olun. Qiymətlər deyirsən, qardaş. Qiymətlər. Məsələn, o neçədir o? Drakondur da o, ha? Əli, drakon. Neçədir o? 10 manat. 10 manatdan. Bu neçədir? Bu oyuncu. O satılmır, ama. Satılmır. Bu drakon neçədir o? Yaman böyük də o. 15 manat. 15 manat. Bu əbrəşlər neçədir? Əbrəşlərin 350 manat. 350 manat. Sağ ol, qardaş. Sağ ol. Bazar olsun. Dedi, ne? Neçədir bunlar? Bunlar... Münasib qiymətə vermək olar 10 manatdan. 10 manatdan. Sağ ol, var ol. Allah köməyin olsun. Burada da qəşək qarabaşlar var, enli quyruqlar var. Şey, enli quyruqlardır bunlar, böyükdür. Neçədir qardaş bunlar? 10 manatdan. Bir dənəsi 10 manatdan. Qardaş, neçədir quşlar? Ay maşallah, qəşək ağ quşlar. Neçədir bunlar? 10 manat, 8 manat. Qəşəkdir. Badamla ləkdilər də. 10 manat, 8. Bunlar neçə saat uçurlar? Hə? 3. Sağ ol. Hə. Bu qarabaşlar neçədir? Neçədir qarabaşlar? 15 manatdan. Bu əbrəşlər? 3-10 manatdan. Bazar olsun qardaş. 5 manat 6 manat. Qırmızı başlar. Maşallah, qəşəkdirlər amma. Əla. Bu birisi qəfəs, bura. 4 manat, 5 manat. Bu ağ neçədir? Bu nədir belə? Drakon. Drakon neçədir elə? Çox şax quşdur. 5 manata. Ay vay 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 vay. Bu indiyə qədər, bu yaşına qədər belə deyim. Bir heç olmasa bir 10 manatlıqdan yeyibdi. Çox yeyib. Çox yeyib elə. Nə deyim mən? Çox ucuzdur. Quşun qiyməti həddindən artıq ucuzdur. Bazar olsun qardaş. Nə? Neçədir daha bunlar? Pavlinlər. Pavlinlər cütü 10 manat. Cütü 10 manatdan. Bazar olsun da. Neçədir bu əbrəş var? İki əbrəş. Əbrəş 15 manat. Qarabaşlar? Qarabaşlar 10 manat. 10 manat. Bazar olsun qardaş. Neçədir quşlar? 5 manat dişilərdir. 5 manat. Ələkələrdir. Bu ikisi cüt, bunlar cütlər. Erkəklər. Cütü 12 manat. Cütü 12 manatdan. Maşallah, erkəklər əla da. Bazar olsun qardaş. Sağ ol. Sağ ol. Neçədir boynu cüllər? Cütü 10 manatdan. Sağ ol qardaş. Neçədir qardaş bunlar? Qiymət neçədən neçədir burada? Qiymət 3 manatdan başlayır 20 manat. 3 manatdan 20 manata qədər. Bu 20 manatı qansıdır? Aha, bunlardır. Kişil baş. Cütü 20 manat ya? Hə. Cütü 20 manatdan. Cütüyələr də var. 40 manatdan.
tane kutuklular. Qaralar. Qara çekirli nə çilbaş 40 manatdan. Bazar olsun qardaş. Sağ ol. Hətta neçədir quşlar? 5 manatdan 20 manata qədər. 5 manatdan 20 manata qədər. 20 manatlıq hansıdır? Elə bir təbii. Əbrəşdir. Əbrəş. 2 əbrəş. Boyun güllüdür. Boyun güllüdür. Qara quyruq. Sağ ol da. Salam aleyküm. Qardaş neçədir baba? Qəşəng rəngi var amma. 15 manatdan. Əbrəşlər. Demir kafes. Tek 20 manatdan. Bağlar. Elimlerden. 10 manatdan. Elimler. Pazar olsun kardeş. Siyavuş dağın yanındayız. Siyavuş dağ neçədir bunlar? Sənkilərdir. Dəstə qara quyruq 15 manat. 15 manat ha. Qara quyruq var. Kırmızı quyruq. Sarı quyruq. Sarı quyruq. Ha 15 manat. Əbrəş boyun 25. 25 manat. Buradakı çəp 21 tük. 25 manatdan. Bunlar sizindir daha ya bunlar? Bunlar yok kardeşim. Bunlar. Bunlar əbrəşlər. Gerçek əbrəşlər var burada. Neçədir daha bunlar? Əbrəşlər 15 manatdan 25 manata kadar. 15 manatdan 25 manata kadar. Siyavuş dayının özünü de göstereyim. Her bazar burada olur. Gələnlər yanı Siyavuş dayının yanı görüb. Cəyib quşlardan əldə eləyə bilərlər. Sağ ol Siyavuş da. Var ol Allah kömək. Siyavuş dayının yem qablağını da göstereyim sizlere. Bu yem qablar da satılır. İkisini satmışıq. İkisini satmışam maşallah üçsin. Neçədir Siyavuşda? Aşağıdakı neçədir yuxarıda? 40 manat. Yuxarıdakı 50 manat. Yuxarıdakı 50 manat, aşağıdakı da 40 manat. Sağ ol Siyavuşda, var ol. Allah kömək. Sağ ol, çox sağ ol. Sillərimiz də var burada. Bunlar neçədir? Öz sillər, quşlarının olasıdır. Deyilir. 10 manatdan 15 manatadır. 10 manat 15 manat arası. Sağ ol da, bazar olsun. Sağ ol. Sağ ol. Bu günlük de bu kadar. Videoya bakarak beğenerek bizlere destek olabilirsiniz. Sağ olun.